Xocalı soyqırımının 29-cu il dönümündə soyqırım qurbanları Ankarada anıldı. O vahşetin büyüklüğünü anlatırken... Azərbaycanın Türkiyədəki səfirliyi, Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəlik Fondu və Diasporla İş üzrə Dövlət Komitəsi tərəfindən birgə təşkil olunan tədbirdə Xocalı soyqırımının səbəb və nəticələrindən danışıldı. Böyle günlərdə bu tür uluslararası ama Türk dünyasını birləşdirən... Paneldə çıxış edənlər Türk dilli xalqların və ölkələrin tarixlərinin dərindən öyrənilməsinin vacibliyini vurğuladılar. Hiçbir şüphesiz olmaz ki Türk devletleri ve Türk dünyası Xocalı şehitleri hiçbir zaman unutmayacaktır. Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəlik Fondunun rəhbəri Profesor Aygün Attarın sədirliyi ilə keçirilən mərasimin panel hissəsində Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim, Diasporla İş üzrə Dövlət Komitəsi sədrinin birinci müavini Vali Hacıyev, Türk Şurasının baş katibi Bağdat Amrayev və Türkiyə Xarici İşlər Nazirinin müavini Yavuz Selim, kran çıxış etdilər. Moderator olduğum bugünkü toplantını da mən bu sözlərlə bitirdim. Dedim ki, 29 ildir Xocalıya ədalət deyirik biz. Xocalı soyqırımı hüquqi olaraq soyqırımı həyata keçirənlər cəzalandırılmağa qədər də bunu deyəcəyik. Amma mənə elə gəlir ki, bu il ilk dəfə olaraq o torpaqlarda acımasız bir şəkildə həyatını kaybetmiş olan soydaşlarımızın ruhu şad olmuşdur. Ona görə ki, o torpaqlarda Qarabağ torpaqlarında üç rəngli Azərbaycan bayrağı dalğalanmış. Məqsədimizə hasil oldu bugünkü toplantının nəticələri. Çünki toplantı sonrasında da beynəlxalq təşkilatlara, beynəlxalq hüquq təşkilatlarına bir müraciət qələmə aldıq və o müraciətdə Türkiyə hüquqçuları ilə birlikdə imzalanaraq lazımi təşkilatlara ünvanlanacaqdır. Yıllarca acının, hukuksuzluğun, zulmün üzerinde raks edenler bizim kenetlenmemizle, bizim dayanışmamızla ne hale geldiler? Bütün dünya gördü. Hiçbir zaman Xocalı'yı unutmayacağız, unutturmayacağız ve şehitlerimize olan borcumuzu her zaman daha müreffeh, daha kalkınmış, daha güçlü, daha barış içinde bir Kafkasya Türk Cumhuriyetleri olarak dünyaya gerçekten bu mesajı vermeye devam edeceğiz. Anın tədbirində Xocalı soyqırımı ilə bağlı fotoşəkillər də nümayiş etdirildi. Qeyd edim ki, anın tədbirinə Qazaxıstanın Türkiyədəki səfiri eləcə də beynəlxalq təşkilatların nümayəndələri qatıldı.